Gəncədə avtomobil təmiris mərkəzində yanğın olub. Hadisə şəhərin Əbülüla Gəncəvi küçəsində qeydə alınıb. Avtoservisdə səhər saatlarında naməlum səbəbdən başlayan yanğın tezliklə ətrafa yayılıb. Nəticədə 3 avtomobilə ziyan dəyib. Onlardan VAZ-2109 markalı maşın tam yararsız hala düşüb. QAZ-31 markalı minik avtomobili və yük maşını isə qismən yanıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə briqadaları və texnikası cəlb olunub, yanğın söndürülüb. Maşın jetonudan çıxıb, kraskalanıb. Bir dənə paylovka görə salındı içəri, maşında yandı kül oldu. 1800-4000 civarında olan maşında. Yəni biz bunu alıb satanıq. Aldıq 5 maçı və burada donmağa gəldi. Bir aydır ortaq salıb.